Arayik, neynirsən, navarına yox. Nə olacaq, prezident amma dövlətim yoxdur. Qalmışam ortada. Ara, şükür elə ki, müqaviləni imzaladım. Yoxsa Azərbaycan ordusu beləcəkdi. Mən burada qorxuram, istəyirəm gəlim Yerevana. Sən xiyarsan, mən burada 100 nəfər cangüdənlə gəzirəm. Evdən çox çıxa bilmirəm, cəmaat məni cırmaq üçün moment axtarır. Sən gəlsən, sağ çıxa bilməzsən burdan. Yaxşısı budur, Rusiyaya qaç. Ara, Rusiyaya getsəm, gərək çerez Ermənistan gedim də. Hə, o da düzdür, döz də biraz. Dözürəm də bir təxər. Nəysə, Rus əskərlərinin dabanlarını yalaması atıdır. Gedim yalayım, sonra zəng vuraram. Dilinə maz vur. Niyə? Baxma da, əskərlərin dabanları sərt, mazollu olur. Dilin yara olmasın. Güya sən özün yalamırdın. Arayı, idi sütə, bıstırə. Nəysə, mən getdim, Rus əskərləri çağırır. Dilinə qüvvət. Güdür.